Azərbaycanın milli valyutasının dayanıqlığı fundamental olaraq ölkəmizin tədiyyə balansının göstəriciləri ilə və ilk növbədə cari əməliyyatlar hesabının, xarici ticaret saldosunun göstəriciləri ilə müəyyən edilir. Azərbaycanda isə ixrac kəskin şəkildə idxalı üstələyir. Ona görə də milli valyutamızın dayanıqlığına ən azı yaxın və orta müddətli perspektivdə əgər bu şərti də deyim, əgər Mərkəzi Bank adekvat pul kredit siyasətini həyata keçirərsə, milli valyutamızın dayanıqlığına heç bir risk yoxdur. Çünki bizim həm suveren qızıl valyuta ehtiyatlarımız, ölkə iqtisadiyyatı miqyasına görə kifayət qədər, mən hətta deyərdim ki, kifayət edəndən də xeyli dərəcədə artıq bizim qızıl valyuta ehtiyatlarımız var və bir məqam da var ki, bizdə xarici ticarətdə kəskin müsbət saldo var. Bugün Azərbaycanın əsas ixrac məhsulu olan neftin qiymətlərinə nəzər salsaq, o eyni zamanda qazın qiymətlərinə də nəzər salsaq, o qiymətlər o qədər yüksəkdir ki, bizim xarici ticarətimizdə milyardlarla dollarlıq müsbət saldo var. Belə olan halda çox böyük əziyyət çəkmək lazımdır ki, milli valyutamızın devalvasiyası baş versin. Ona görə də mən yaxın və orta müddətli perspektivdə adekvat pul kredit siyasəti həyata keçirilərsə Mərkəzi Bank tərəfindən Azərbaycan valyutasının dayanıqlığına, sabitliyinə hər hansı bir təhlükənin olmasını gözləmirəm.